Yanımda qonşu var. Qonşusuz da. Hoş gelmişsiniz. Sağ ol. Evvela siz hoş gelmişsiniz. Çok sağ olun. Işıqlandırırsınız. Çok sağ olun. Qonşuyam. Allah mübarək eləsin. Yarayanlardan olsun. Qonşuma da Allah xeyir versin. Siz de sağ olun. Allah kömək eləsin. Allah razı olsun. Biraz bəyimizdən heç kim danışmır. Biraz bəyimizin yəqin uşaqlığından tanıyırsınız bəyi də. Yəni qapı bir qonşuyum. Biraz danışın görüm o necə uşaq olub. Bu evin elə 3 dənə uşağı var. 2 oğlan, 1 qız. Aha. Qız da köçüb. Aha. Böyük oğlan da evlənib. Hamısı yaxşıdır. Kiçik də ki şükür Allaha indi bu gün toyudur. Nədir bəyimizin adı? Yaşar. Yaşar. Yaqub adı da Yaqub. Əsl adı Yaqubdur. Aralıqda Yaşar deyirlər. Niye elə belə deyim lağva da deyil niye elə deyirlər Yaşar da gözəl adı Yaqub da. Onun adından qaynatam Yaşar qoyub. Da əvvəldən Yaşar deyib. Hə bu yoldaşım rəhmətlik də dostu ilə oturub çay içirmiş. Birdən bu uşağın adın familiyasını götürmək üçün ki sənəd verməyə də görüb onun qardaşının adı Yaşardı. Utanıb nə desin bilməsin deyib adı Yaqub. Elə biz ənənə ilə elə qaynatamın qoyduğu adı deyirik. Yazılışda amma adı Yaqub gedir. Allah, nə qəribə insanlar var. Dostundan ar eləyib, uşağın adını dəyişibsin. Çox qəribə şeylər olur. Bu, sizin də uşaqlar var da? Bəli, var. Burada deyirlər, evdədirlər də, qapı bir qonşu. Hədə baş üstündə. Yəni, yekədirlər, balacadırlar. Böyüdər, evləniblər, qız bir dənə qızlərə gedib, üç dənə oğlan evlənib. Başqa yerdə olan var kətdə. Siz də gəlinlə yaşayırsınız? Bəli. İndi siz mənə deyin görün, bu özünüz öz evinizdəki gəlinlərdən razısınız? Üçündən də razıyam. İkisi kənarda qalır, biri mənlə qalır. Kənarda qalanlardan çox razısınız, yoxsa evdə olan? Evdəki də yaxşıdır, çöldəkilər də, ayrı olanlar da yaxşıdır. Yaxşı nəyə deyirsən? Onlar da qalıblar da burada. Bu biri gəlinlər gəldi deyəm, biri köçüb, sonra o birisi köçüb. İndi axırıncı da... Hərəsinin neçə il təcrübəsi olub? Çox da, 2-3 il qalıblar. Hərəsi 2-3 il? Hə, mənlə qalıblar. İndi yaxşı sözünü bir dənə özünüzə məxsus ifadə edin. Yaxşı nəyə deyirsiniz? Yaxşı gəlin nə deməkdir? Yaxşı gəlin o deməkdir, evin işini görür. Xanım o da o qırmızı jaket mənim yoldaşımdır. Hə, maşallah. Hə. Qırmızı jaket mənim yoldaşımdır. Yox, yox, hamısı qara geyirdi. Ona görə deyim, yəni onu tanıyasən də yəni. Hə, maşırdır. Mən hə. Reklam eləmirəm ki, arvadım. Aha. Ha, yaxşı o deməkdir ki, evin işini görür. Məsələn, mənə lazım olan işləri görürlər. Nə lazımdır sənə? Nə lazımdır? Mənə lazımdır çayımı verir, gəlirəm. Çörəyimi verir, yeməyimi verir, içməyimi verir. Gəlin bunun üçündür. Yox, vafşı evdə deyil yerdə bu işləri görmək. Bəs yoldaşım var da gəlin niyə verir? Yoldaş 64 yaşı var, da qocalıb. Hə? Hə, bənə. Adam xanım elə söz deyir, qocalıb. Nə deyirəm ki, deyəm, yaşlıdır da dayı. 64 çox yaşdır ki. Niyə, niyə 64 da elə indi yarı, indi da elə çox yaşdır. Bəs sən neçə yaşındasan? O 61, mən 64 yaş. O 61, sən 64? Bəli. Hə, yaxşı. Hə də belə baxanda da, yəni az yaşda deyil. 32 yarı yaşdır da, yüzün yarısını keçib. Keçmiş yaşından indi heç kim yaşaya bilməz. Onlar təmiz yemək yeyirlər, təmiz qıda alırlar. Siz yemirsiniz? İndi təmiz yemək var. Yoxdur. Yoxdur da, haradadır? Kəndin içində oturmuşsunuz, mal saxlanmırsınız, qoyun saxlanmırsınız. Yemək hardan olsun? Malımız yoxdur, toyuqca saxlayırıq. Ha, nə qədər toyuq var? Əslində, 5-6-dən olur da, 5-10-dən. 6 toyuqdan nə olacaq bir damın altında? Niyə olmur, olur da, hər şey olur. 5-6 min demək istədi. Ha. Məncidəm. Hə, yaxşı, gəlin çay gətdi, çörək gətdi, yemək gətdi. Başqa? Hə, də, bunu işlərdən gördü, ondan sonra... Bədə, nə eləməli ki, gəlin? Hə, bu deməkdir, yaxşı gəlindi. Hələdir ki, eləməsə pisdir sən. Məncidəm. Gəl, gələk. Nəsə iş görə də gələk, bir köməkliyir də. Qaynasına kömək eləməlidir də. Bəs bu şey var, gəlindən uşaqları olur. Uşaq olandan sonra hamı da düşür qaynananın canına ki, gəlinə kömək eləyirsən uşaq saxlamağa. Niyə eləmir, soruşdu da. Eləməlidir. Eləyir də, da indi qucağına götürüb bir 10 dəqiqə, 5 dəqiqə saxlaya bilməyəcək bunu. Ölmür ki, qaldı salamaq. Bəs sən? Sən saxlamaq istəmirsən? Mən uşaq saxlayan, mən öz uşağımı gücündə götürmürdüm heç. Niyə? Özümə sıxışdım. O vaxt ar idi də. Bax, o psixologiya mənim maraqlıdır. Bu mənim evladımdır. Allah məsləhət bilib bunu mənə verib. Mən bunu atamın yanında qucağımı almağa niyə utanıram? Burada ayıb nə var? Ayıbdır da, yaxşı deyir. Atanın yanında qucağımı... Səbəbdə, səbəbdə... Ölmüyüb ki, yaşayır bab daha.
Mən hələ atam rəhmətə gedib, anam da gedib. Allah rəhmət eləsin. Atamın yanında mən hələ uşaq qucağıma götürməmişəm. Yaxşı, bəs bu sevmirsiniz, bəs onu istəmirsiniz? Niyə sevmirəm, dalda da sevirəm də. Yəni, atamın yanında götürüb gözünə soxam canı. Hamı bilir də, mənim uşağım var. Hayır, ya olmaz. Ama indiki benim oğlum benim yanımdadır. Başıma dönerim, uşağa deyim. Ben ət tökürüm, utanırım. Ben deyemem ki, o deyəndə mən utanırım, bizim müayənə döndürürüm. Niye? Ayıb dedi, yaxşı diyor, valideyni yanında el olmaz. Valideyni hörmət eləmək lazım. Bəs o uşağına sevgi aşılıyor. Evdə oturardılar, ev adamları. Gəlin ləyən gətirərdi, qaynasanın, qaynananın, qardaşın, bacının hamısını əyəxin yuvardı. Niye? Mən nə bilim, adət edir, onu deyil eləmişdir. Şildilər, topaldılar, özləri yusunlar da. Aşı, onda gidrafor vardı, onda motor vardı, onda pidimnitka var idi, yox. Anladım da, hamısı kirtik kimi salamat insanlar idi. Əyil yuda, sən niyə gəlin ediz çöktürüz? Biz də indi burada adət edir, belə eləyirdilər. Hə, indi gəlin ayaq yuanda nə olurdu ki? Yox, yaxşı olurdu, yumayanda pis olurdu. Siz də belə sıraya düzülürdünüz ki, gəlin ayaq. Düzülməmişdi, evdə oturmuşuq, yambız. Ayaq yuma mərasimi başladı. Başda oturub qaynata. Hə. İndi ama yox, indi ama gedir, elə hər şey hamam var, bir şey var, ayağı görürsün. Yəni, bilirsiniz niyə deyirəm, razılaşmıram o adətlərlə, ona görə o sualı. Mən də razılaşmıram, ancaq da elə edir. Hani mən deyirsən, oğlum uşağını sevəliyir, mən deyirəm ki, üzümü tutur. Ona demirəm ki, niyə elə edirsən, ancaq özümdə... Aa, hamıya dedin. Yox, bunlar da bilir, elə gör, bunların uşaqları demirlər. Bunlar indi o vaxt adət elə edir də. Yanı qabaq adətimiz belə idi, biz gəlin gələndə, yanı qaynatadan qabaq durmaq, ondan sonra çörəyin vermək, suyun vermək, paltarına baxmaq, ondan sonra əyğın yumaq, uşaq olanda, 6 uşağım var idi, bağışlayın məni, mən o uşağı qucağıma götürə bilməzdim. Niyə? Yəni, pərdə saxlayır o, bizə məcbur eləmirdir ki, götürmə, biz öz adətimizdən gedirik. Yəni, bu adəti kim qoyubdur? Mənim uşağım orada çatlayır. Qaynatamın ayağını yumaq çox mu vacibdir? Bir uşağı sakitləşdirim, bir onu yerləşdirim. Sonra ben, niyə bu anlayış yox imiş? Qabaq elə adət var idi. Yəni, adət get-gedə indi hamı uşağını da götürür, oynadır da. Yəni, bu mənim nəvəmdir. Qabağa bildirməyin, mən sizin gəlinliyinizdən danışıram. Adət belədir deyəndə, heç içinizdən biri qalxıb demirdim ki, yəni mən uğurluq nə iş görmüşəm, bu uşağı mən saxlamalıyam, niyə mən bunu gizlin edirəm? Bizim görümüzdə üzdə gizləyirdilər. Yemək yemirdilər, ha. Yəni, adətimiz belədir. Yeməyi yerdirsə, daldı da yiyirdi. Daldı da yiyirdi, bəli. Daldı da ləyən-ləyən. Hə, nə qədər deyirsən? Hə, hiss eləyirəm. Maşallah. Yaxşısan. Bəs niyə üzdə yox? Yəni, bizdə o pərdiyir də. Sonra, məsələn, bu oturursan, süfrədə cəmaat oturur. Oturub gözləyirdiniz ki, hamı yesin, doysun, artıq qalarsa mən yiyeyim. Yox, xeyir. Hər kəs onu payı verdin, çəkilirsən, sən də yiyirsən. Ayrıca yiyirsən. Və onda o ailə ortamı olmur axı. Gizlində olanda nə olur? O nə tər olur? Yəni, o vaxtın adəti yaxşıydı. Yaxşıydı, razısınız ondan? Bəli, mən razıyam. İndi gəlin sizdən oturur yemək yeməyə. Bəli, bəli. İndi bərabər oturursunuz. Bərabər. İndi niyə saxlamadınız o adətləri? Həmin adətlər idi. Getdi də o, getdi. O bizim dövran idi. İndi bunların. Demək, keçmişdə adət ənənələr var, ha. İnanın ki, hamısı saflığın əlamətidir. Bax, mən analiz edirəm, yaşlı insanlardan danışıram. Özüm üçün toplayıram da bu bilgiləri ki, nə üçün gəlin uşağının, bağrı çatdır uşağın orada, gəlin onu qucağına almır. Ta ki, haçansa qaynatanın özünə Allah insaf verər. Çıxar bir bayraq çölə oralara gəzməyə ki, ana qaçıb uşağını qucağına alsın. Yəni, bu bir növ hegemonluqmu, bir növ qəddarlıqmı deyim. Bu uşağı bu anaya verib Allah ki, ana ona nəvaziş göstərsin. Ana ona istədiyi nəvazişi göstərə bilmək. Küçəyə çıxır, uşağını qucağında gizlədir. Oğurluq eləyən aşkar eləyir, uşaq dünyaya gətirən gizli saxlayır. Bu adətlərinə razılaşmıram. İndi hər halda bu verilişlərimiz bizim hər birisi YouTube səhifəmizdə də olur. Orada da fikirlərinizi bildirə bilərsiniz. Mənə elə gəlir ki, Allah bizə nə bağışlayıbsa, onlara sahib çıxmalıyıq adətlərə rəğmən. Adətləri kim uydurub, bilmirəm, amma adətləri uyduran böyük ehtimal kişilər olubdur. Çünki kişilər həmişə qadınlar üzərində
hakimiyyəti əldə saxlamağa çalışırlar. Və istəyirlər ki, elə onlar deyən olsun. Görürsünüz, hətta gözəl bir atamız bayaq danışdı. Deyir ki, mən oğlumu, balalarımı sevməmişəm atamın, anamın yanında. Bunları mənim atam da deyir. Bunları mənim əmlərim də danışıb. Mən bunların hamısını görmüşəm. Amma bizim, məsələn, mənim dövrümə o təsadüf eləməyibdir. Mənim qaynatam, Allah rəhmət eləsin cəm ölənlərə. O deyirdi ki, ay bala, gəl bu uşağı sakitləşdir.